Bismillahirrahmanirrahim. Aziz ve değerli dostlar, bugün inşallah Ramazan ayının 26. günün duasını xidmət sizə çatdırırıq. Duada buyurulur ki, Allahümme cəl səyi fihi məşkuran. İlahi, mənim səy etməyimi orada qəbul edən səylərdən qərar ver. Biz əgər fikir versək, diqqət etirsək, görürük ki, səy əməli həc əməlinə aid olan bir əməldir. Allahdan dua edir ki, İlahi və Rəbbim, sən bizə də bu illəri həcci nəsib elə və biz gedək orada Səfa ilə Mərvə arasında səy eləyək. Və zənbi fihi məğfuran və günahlarımızı da orada bağışla. Və əməli fihi məqbulən və o ki orada əməllər yerinə yetirərik, onları da öz dərgahında qəbul elə. Və eybi fihi məsturan və o eyblər ki bizi o əməllərimizi sənin dərgahında qəbul olmağa mani yaradır, o evləri də ört, necə ki sən səttarul uyubsan. Ona görə biz bu oxuduğumuz dörd bəndin hamısına baxsaq, görürük ki, bunlar hamısı həz əməlinə bağlı olan əməllərdir ki, oradakı hər kəs gedibsə, orada görür ki, bu hansı əməllərdə, hansı işlər baş verir və arzu edir ki, Allah Teala dünyada olan bu pandemiyanı tezliklə götürsün və biz yenə də gedib həz əməllərini yerinə yetirək. Biz ora qayıtsaq, Kəbənin həyətinə qayıtsaq və həc əməlinə qayıtsaq, görürük ki, orada böyük savablar var. Allah Teala ora bu həc əməlini yerinə yetirmək üçün böyük mükafatlar ayırıb. Hədisə müraciət etsək, İmam Sadiq əleyhissalam buyurur ki, hər kəs Kəbənin həyətinə daxil olsa, daxil, sanki Allahın rəhmətinə daxil olmuşdur. Həzrəti Peyğəmbərdən bir hədis var, buyurur ki, elə ki hac adam, yəni zəvvar, Məkkəyə ki, qədəmini qoydu, geçsin, həc əməllərini yerinə yetirsin. Allah Teala iki firişdəni, iki mələyi onun yanında qərar verəcək ki, o etdiyi təvafı, səyi, namazı doğru və düzgün şəkildə yerinə yetirsin. Və ondan sonra ki, Ərəfət çölünə gələcəklər, o Ərəfət çölündə ki, insanlar orada həcin əməllərindən biri Ərəfətdə vüqufdur, dayanmaqdır. Orada əmələ başlayanda, deyir, o mələklərdən biri o öz əlini onun sağ çininə vuraraq deyəcək ki, ey bəndə, sən öz keçmiş əməllərinə görə niyaran qalma ki, Allah artıq o günahları bağışladı. Çalış, qarşıdakı gələn həyatı necə yaşayacaqsansa onun haqqında düşün. Digər bir hədisdə İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Kəbənin həyətində insan olduğu zaman Allah Teala orada 120 dənə rəhmət paylayır bəndələrinə. Onların 60 rəhmətini sırf təvafa bağlıdır. Hər kəs ki, Kəbədə o həc əməllə, ömrə və həc əməllərini yerinə yetirirsə, o təvafı edirsə, o orada Allahın 60 rəhmətliyi ona şamil olur. Hər kəs ki, orada namaz qılırsa təvafından sonra, orada namaz qılana 40 rəhmət pay verir. Və ondan sonra digər bir ibadət əməli budur ki, hər kəs də orada otura Kəbəyə baxsa, Kəbə evinə baxmaq özü bir ibadətdir, Allah Teala'nın orada 20 dənə rəhməti ona şamil olur. Ya əsmə əs-samiin. Ey orada çağırış edənlərin sədasını eşidən, səsini eşidən Allah. Biz də sənə bu gözəl ayda üzümüzü tutuq, dua edirik ki, ilahi, bu yuxarıda etdiyimiz duaları bizim haqqımızda müstəcab et və tezliklə həc ziyarətini və onun əməllərini doğru və düzgün yerinə yetirməyə də bizi müvəffəq et. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.